Dünyanın 18 ölkəsinin 25 görkəmli tibb bacısı, silahlı konflikt və ya təbii fəlakət qurbanlarına müstəsna cəsarət və fədakarlıkları münasibətilə verilən Beynəlxalq Florence Nightingale medalına layiq görülüb. Mükaffata layiq görülənlər arasında Azərbaycanın Vətən müharibəsinin yeganə şəhid qadını Arəstə Baxışova da var. Azərbaycan ordusunun çavuşu olan hərbi felçer Arəstə Baxışova Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan Vətən müharibəsi zamanı Füzulinin, Zəngilanın və Qubadlının azadlığı uğrunda gedən döyüşlərdə yaralı hərbiçilərə döyüş meydanında tibbi yardım göstərib. Arəstə Baxışova oktyobrun 23-də Qubadlı döyüşləri zamanı şəhid olub. O ölümündən sonra vətən uğrunda medal ilə təltif edilib.